Biz de dərimizi kimə deyək bilmirik. İcraçımı gedirik, icraçımı deyir, mənlik deyil. Əl çəkin məndən, gedin malınızı ayğınıza bağlayın. İcraim prokuratura gelip şikayet eləmişik, gəlib baxıb çəkiblər, bir məna vermirlər. Onlar deyirlər ki, bunları əhməyin, bunlar gəlib bizim yeri şunlu vəkillər. Kanalımıza müraciət edən Göyçay rayon sakinləri bildirir ki, rayonda özbaşınalıq baş alıb gedir. Belə ki, digər rayonlarda olduğu kimi örüş yerlərinin zəbt olunması halları baş verir. Bu səbəbdən də vətəndaşlar mal qaralarını otara bilmirlər. Şikayətçilər Göyçay rayon icra hakimiyyəti başçısına müraciət etsələr də, başçı nəinki kömək edir, hətta onları təhdid edərək məsələni həll etmir. Bir neçə işbaz adamlar gəlib bizim yerimizi zəbt edib. İki min qara mal, ondan sonra 2000 xırda boynuzlu heyvanlarımızı otlanan sahəni əlimizdən alıblar, bizim mallarımızı ora çıxmağa qoymurlar. Biz qalmışıq pis vəziyyətdə. Uşaqlarımızı böyüdürük ki, gələcəkdə sütlə, qatıqla böyüdək, hərbiyə yola salaq. Bunu bəzi işbazlar bizim əlimizdən yerimizi alıb istifadə eləməyə qoymurlar. Xahiş edirik, cənab başçı, belə insurlar axdığında tədbir görün. Bizə köməkli eləyin. Əsasən budur ki, bizim neçə illərdir Ləzgi dağ deyilən yerdə mal qaramızı otladırıq. Bəzi işbazlar gəlib sahəni otlayıblar. Devlətə 2880 manat ziyan vurublar. Hələ də ödəniş olmayıb, ödəyən də yoxdur. Xahiş edirik. Bunları haqqında cinayət işi qalxızın ki, niyə sahəni yandırıb, kolu, yulğunu yandırıb, onları kökündən çıxardaraq məhv edirlər. Hər bir kolun dibindən çıxarılması 2000 manat cəriməsi var. Ekolojiya hara baxır? Niyə gəlib tədbirini görmür? Yarısıdır ha bura. 11 kilometrdir bunlar. 5 kilometre arazi, 6 kilometre. Bu torbaqdan istifadə edir. Bax, o binə var, o biniyə kimi, bax, bizim ərazidir. Deyə orada binə görünür. Hörmətli toplanışlı iştirakçıları, əzəl şəhidlərimizə Allah rəhmət eləsin, çox pis vəziyyətdə toplaşmışıq bura. Bizim bu Ləzgi dağı deyilən sahə bizim kəndin örüş sahəsidir. Hal-hazırda buranın hansı işbazsa bilmirik kim alıbsa, gəlib 1147 hektardır, biz almışıq, burada camışçılı ferması yaradıyıq, burada taxıl əkəcəyik, o cümlədən bu sahələri demək olar ki, 50% sürüblər. Bu kənd əhalisinin ya qoyunun, ya malın qoymurlar ki, çıxıb burada otlasın. Ona görə xahiş edir ki, bizim bu toplantımıza, bizim bu müraciətimizə nəzər alaraq, hörmətli prezident Mehriban xanım Əliyeva köməkli edəsiniz. Buranın hansı məmursa, hansı işçisə, yerli təşkilatlar eləyib, kim eləyib bilmirik, amma torpaq yəni bizim əlimizdən alınıb. Hal-hazırda güya qanunlaşdırıblar, amma bizim buraya ya qoyunumuzu qoymurlar, ya malı qoymurlar. Bəzi vaxtı demək olar ki, imkan yaratmırlar, bu üçün bizim malqara saxlamağa. Bu qədər. Allah işimizə kömək eləyə bilməlində arzu edir sizə. Qurban Qudrət oğlu. Demək, bizim kəndimizdə göstərilən statistikaya görə 9000-ə 10000-ə yaxın insan yaşayır. Bunun demək yarısı həmin bu gördüyünüz bu dağdan malqara üçün istifadə edir. Bugünkü gündə də həmin bu Ləzgi dağı deyilən məndən qabaqda çıxış eləyən yoldaşlar vaxtı ikən Qəbələn burada otlaq yeri olub. Buranın da burada olan torpaq qədərinə Qəbələdə bığırın torpaq yeri olub. Bu Sovetlər Birliyindən sonra hər torpaq qayıdıb öz yerinə. Bura cəmaatın malqara yeridir, təsərrüfat yeridir. Bir də onu qeyd eləmək istəyirəm ki, yəni məndən qabaqda da yoldaş
dedi sözündə. 1918-ci ildə burada yuxarıda dağda tüylər bizim səsimizə səs verib gəlib ermənilərə qarşı vuruşublar. Məzarı var. Bu verilmiş torpaqların içərisində ermənilər oranı ziyarət kimi saxlayır. Hə. Döyüşüblər. Ora biz ziyarət kimi saxlayırıq. Ora insanlar çıxırlar, ziyarətgah eləyirlər. Bugünkü gündə də orada səngərlər var. Həmin o səngərləri traktorla sürüb məhv eləmək olmaz. Gələcək nəsil deyirlər. Biz də gələcək nəslin bir nümayəndəsiyik. Bugünkü gündə torpaqlar satılır. Satıla-satıla və qarşıda gələcək nəsil var. Bugünkü gündə, bugünkü durumda bu torpaqlar hamısı satılırsa, gələcək nəsil üçün hansı torpaqlar qalır? Burada yuxarıda narıqlar var, insanların əmlak paylardır. Yəni alınıb kişinin Allah işinə avam deləsin. Aşağıda var, o çəkilişdə şeydir, aznar deyilən narıq var, ora satılıb. Beləncədən Bığırda narçılıq təsərrüfatı ilə məşğul olan nömrə 1, Bığırın qıraq bağı, Göyçə rayon deyəndə nar Bığırda yetişir. Çox xoşdur. Beləncədən də yəni maldarçılıq üçün də bu dağdan istifadə olunur. Bizim möhtərəm prezidentimizdən xahiş edirik ki, bizim bu xahişimizi nəzərə alıb, xalqımızın otlaq yeri təmin olunsun. Xahiş edirik artıq dərəcədə xalqın adını. Dövələr, çox sağ olun. Çevrəm bura, Bığır sakini Bədəlov Elman İmamoğlu. İkinci qrupa veteranam. Prezidentə müraciət edirəm. Bizim kənd otlaq sahəsin hansısa işbaz gəlib alıb, bizi burdan mal qıra gütməyə qoymurlar. Halbuki bizim 200 illərlə mal gütmüşük burada. Malımızı saxlamışıq. Bizim iş yerimiz, pul yerimiz, gəlir yerimiz buradır. Heyvandarlıqla məşğulluq. Kət cəmaatı bu işlə məşğuldur. Bu xəstəliklə əlaqədar olaraq cəmaat keyfiyyət çədə işləyəmir. Kəndin zavodu yox. Zavodumuz zavodur. İş yerimiz zavodur. Gəlir yerimiz zavodur. Xahiş edən prezidentdən bizə kömək eləsin. Bu işbazları buradan çağırsın. Bu işlər ləğv olunsun. Hazır işbaz pul xatirinə harasa pul verib, rüşvət verib bu yerimizi alıblar. Ağlı məhkəmədə bunu təsdiq edib, hazır qanundan bilmirəm. Gəlib baxsın, şəhid qəbrimizi gəlib alıblar. Şəhid qəbrin yerini. Türk şəhidi. 1918-ci bizdən vuruşub şəhid olub bu dağda. Ziyarətgah görmüşük. Bizim bura çıxma imkanımız yoxdur. Bunlar gəlib bizim Türk qəbrində yerini, şəhid qəbrində yerini. Nə qədər özbaşınalıqdır bu. Nə qədər bu rüşvət xorluqdır bu. Özbaşınalıq gəlib bura alıblar. Demək bu 4000 əhali ac qalmalıdır. Bura 4000 əhali mal sürür. Bunu al şeyə, baxan yoxdur buna. Prezidentə məktub yazırıq, kulelər orada bizim məktubu götürdürürlər. Prezidentə təqdim etmirlər. Vətəndaşlar kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edir. Onlar bu məsələnin həll olunmasını xahiş edir. Biz xahiş edirik sizdən, bizə köməkli elin, bizim yerimiz, mal otlağımız öz yerində qalsın. Bəzi işbazlar gəlib alladıb devləti büdcəsindən pul alaraq, su da alaraq, devlətə ziyan vururlar, sonra qoyub çıxıb gedirlər.